üstünə midar. Azərbaycanın görkəmli müğənnisi, bizim böyük sənətkarımız, əməkdar artist, böyük vokalçı, həm klassik, həm estrada, həm xalq üslubunda bir-birindən gözəl mahnıların ifaçısı, Azərbaycan Dövlət və Radio Televiziyasının Qızıl Fondunda ən çox səs yazma sayına malik bir sənətkarımızdan biri Yaşar Səfərov. Siz Yaşar Səfərovun məzarını, onun əbədi istirahətgahını ilk dəfə görürsünüz. Bu, Mehtəbat kəndinin qəbirstanlığında yerləşir. Yaşar Səfərovun məzarını bir çox yerdə axtardıq, əsasən Yasamal qəbirstanlığında. Yasamal qəbirstanlığında biz çox güman edirdik ki, Yasamal qəbirstanlığındadır, amma çox təəssüf ki, orada tapmadıq. Əslində, təəssüf eləməyimizin səbəbi bu idi ki, nə üçün? Sonradan öyrənəndə ki, Mehtəbat qəbirstanlığına dəfn olunub. Çox təəssüf elədi ki, nəyə görə bizim böyük sənətkarımız şəhərdən çox uzaqda, gözlərdən iraq bir yerdə dəfn olunub. Amma bilənlər bilir ki, Yasamal qəbirstanlığının vəziyyəti nə dərəcədə bərbaddır. Orada demək olar ki, əgər əksəriyyətdən unudulmuş məzarlardır və bu unudulmuş məzarların ətrafı, elə üstü də başdaşıların, sinə daşlarının üstü elə bir vəziyyətdədir ki, ora elə bir baxımsız vəziyyətdədir ki, çox eləsində sevindi ki, Yaşar Səfərov kimi böyük sənətkarımız orada dəfn olunmayıb. Düzdür. Yasamal qəbirstanlığında bizim bir çox sənətkarımız, bir çox böyük sənətkarımızın orada unudulan məzarları var. Bunlardan başlıcası biz Oktay Ağayevin adını mütləq seçməliyik. Oktay Ağayevin məzarı orada elə bir yerdədir ki, çox güman ki, o məzarı artıq ziyarət edən yoxdur və Oktay Ağayevin öz şəxsiyyəti kimi onun məzarı da artıq olduğuna doğru gedir. Yaşar Səfərovun məzarını isə qeyd elədim kimi biz Mehtəbat qəbirstanlığında öyrənmiş, Mehtəbat qəbirstanlığında olduğunu öyrənib burada tapdıq. Və çox, çox sevindik ki, həqiqətən də Yaşar Səfərovu Yasamal qəbirstanlığının çox üzr istəyirəm o cimrxanasında dəfn eləməyiblər. Yaşar Səfərov nadir sənətkarlarımızdandır ki, Bakının bu mərkəzi qəbirstanlığında dəfn olunmayan sənətkarlarımızdan biridir. Və o burada Mehtəbat qəbirstanlığında ailə məzarlığında dəfn olunub. Əlbəttə, ailəsi belə münasib bilib, onu burada əbədi istirahətgahına, burada torpağa tapşırıblar. Yaşar Səfərovu, deməli, onun sənət yolundan danışsaq, Yaşar Səfərovun sənətə gəlişində, onun 13 yaşında ilk dəfə bizim böyük bəstəkarımız, böyük sənətkarımız Səid Hüsnəmovun böyük rolu olur. Yaşar Səfərovun 13 yaşı olunda təqribən 1953-54-cü illərdə onu səsini çox bəyənərək, onun ifasını çox bəyənərək uşaq koruna dəvət edib Yaşar Səfərovu və Yaşar Səfərovun belə edir kimi, ilk sərətə, ilk adımları bu uşaq qorundan başlayır. Səid Rüstəmov hətta məni rəhmətlik 59-cu ildə 19 yaşım var idi. Moskvada Azərbaycan 10 günlüyü keçirildi. Ədəbiyyat və incəsənət 10 günlüyü də o vaxtlar dekada deyirdik. Məni apardı ora 59-da. Mən 19 yaşındaykən o orkestrdən hələ oralarda çıxış eləmişəm. Sonra Səid Rüstəmov məni dəvət elədi orkestrə. Və demək olar, mənim bütün yaradıcılığım bu orkestrlə bağlıdır. Səid müəllimin böyük xidmətləri var mənim yaradıcılığımda. 60-cı illərdən etibarən Yaşar Səfərov yetkin sənət yoluna qədəm qoyub. Burada onun xüsusilə qeyd eləmək lazımdır ki, Yaşar Səfərovun 65-ci ildən etibarən uşaq musiqi məktəblərində tədris olunan belə deyək, mahnı ballarının mahnı balları toplusundakı ifaların vokal ifaların
daha doğrusu 3 ifaçısından biri Yaşar Səfərovun. Digər ifaçılarımız isə bizim gözəl müğənnimiz, gözəl xanım müğənnimiz Elmira Rəhimova və zabitə Məmmədov oldu. Demək istəyirəm 69-cu illər idi, 69-cu il. Bizim gözəl bəstəkarımız Ramiz Mirişli bir dənə mənə zəng elədi ki, bir duet yazmışam. Duet. O vaxtlar duet yox idi. Deyərdim ki, duet janrını elə biz Elmira Rəhimova ilə qoymuşuq. Dedi bir duet yazmışam, istəyirəm bir ikimiz bir qızdan bir oğlan oxusun. Dedim özün bil daha kimi deyirsən deyə çağır. Səhərsi zəng elədi ki, Elmira Rəhimova ilə danışmışam, ikimiz bir yerdə duet oxuyasız. Əziz Yaşar Səfərov özü qeyd edir ki, həmin vallarda o bir çox vokal ifaları, vokal mahnıları ifa edib və ümumiyyətlə onun özünün sənədi dilində də, onun son illərində seçilmiş sənədi dilində vurguladığı kimi, o demək olar ki, Azərbaycan bəstəkarlarının ərsəyə gətirdiyi bir çox deməli, mahnıları o ifa edib. Mən demək olar ki, böyük bəstəkarımız Üzeyir Hacıbəyovdan tutmuş bütün Azərbaycan bəstəkar nəslinin bütün vokal əsərlərini mən ifa eləmişim. Hamısını. Bax, Üzeyir Hacıbəyovun misal üçün böyük dahi Nizaminin sözünə yazdığı Sevgili Canan. Bunu mən oxumuşam orkestrindən. Böyük Bülbüldən sonra mən cəsarət eləyib onu oxumuşam misal üçün. Hüsnün gözəl ayətləri, ey sevgili canan, olmuş bütün aləmdə sənin şəninə şayan. Gəl eylə nəvaziş, gəl eylə nəvaziş, mənə ver bu sələbindən, çünki gözəlin bu səsidir aşıq eysan. Gəl sevgili canan. Mən oxuyuram hələ ki.
Amma çox təəssüf ki, Yaşar Səfərovun özünün sənət həyatında işıq üzü görən vallarına gəldikdə isə, təəssüf ki, Yaşar Səfərovun yalnız bir şəxsi valı işıq üzü görüb. Bu 86-cı ildə buraxılan valdır. Ondan başqa əlbəttə ortaq valları olub, amma yeganə 86-cı ildə val, Adil Bağırovun rəhbərliyində Xatirə Satış fəaliyyətlərinin müşahidə çıxan valdır. Burada bizim görkəmli sənətkarımız Yaşar Səfərov böyük bəstəkarlarımızın əsərlərini ifa edib. Nazəndə Sevgilim, Subgetdi, Alagöz, Nəğmə, o cümlədən bizim Ay Laçın ad mahnımız və bir sıra başqa mahnıları orada ifa edib. Əlbəttə, Yaşar Səfərovun yaradıcılığı təkcə bu mahnılardan ibarət deyil. Onun, belə dediyim kimi, Qızıl Fonddan ən çox səs yazma sayına malik sənətkarımız olduğu üçün onun bir çox hal-hazırda orada ifaları var. Əlbəttə, internet mənbələrində də onun son vaxtlarda bir çox ifaları da üzə çıxıb. Əlbəttə, özünün qeyd elədiyi kimi, o bütün demək olar ki, bəstəkarlarımızın əsəri yapıldığı bütün əsərləri ifa elədiyini bildirir. Yaşar Səfərov haqqında başqa nə danışmaq ola bilər? Yaşar Səfərov demək olar ki, ömrünün son illərini İçəri şəhərdə təxminən Qız Qalasının yaxınlığında, Qız Qalasına çatmamış bir evdə tək yaşayaraq başa vurub. Ömrünün təqribən 65 ilini İçəri şəhərdə Qız Qalasının yaxınlığında yaşayıb. Və o son müsahibəsində, yəni onun ömrünün son illərini çəkilmiş sənədində vurğulayıb ki, mən İçəri şəhərdən kənarda heç yerdə yaşaya bilmərəm, amma hal-hazırda İçəri şəhərdən kilometrlərlə nə qədər uzaqda, burada bir tərəfə uzaqda bir yerdir. Mən 34 ilə yaxındır İçəri şəhərdə yaşayıram. Bizim qədim məkanımız İçəri şəhər. Və bu şəhərsiz demək olar ki, bu İçəri şəhərsiz mən özümü təsəvvür edə bilmirəm. Heç yerdə yaşaya bilmirəm. Ayrı yerlərdə evdə düşüb, gedə bilmirəm də. Oradan o qoşa qala qapısından ki, mən çıxıram, girirəm, o şey, elə bil mənə dünya verilir, hər şey. O mühit, o ədir. Oranın insanları, elə bil o insanlar da tamam belə başqa seçilir. Ayrı yerlərdən o mehribançılıq, o yaxınlıq, o. İçəri şəhərdə mən ayrı yerlərdə niyə dedim bayaq yaşaya bilmirəm, xaricdə yaşaya bilmirəm. Gedirəm addım başı biri gəlir, Yaşar mənim necəsən? Uşaq gəlir deyir, Yaşar əmim, mən də oxumaq istəyirəm. Mənə məsləhət nə görürsən belə bir gələcəkdə müğənni olmaq istəyirəm. Onu ilə danışıram. Belə keçirəm biri görüşür. Belə bir bax bundan mən ilham alıram. Mən o xaricdə yaşasam o soyuq ölkədə heç kim tanımır bir-birini. Gedirəm, gəlir, gəlir, düz keçir. Mən ondan insan yaşaya bilər. Bax burada mən yaşayıram, həyat alıram. Bil mənimdə bu sinəmdə coşur arzular. Hey, səhər, səhər göylüklər ağeyləndə İnci zərdə, şəhətlərdə səhralar külə dönər, daşlı yollar dilə dönər, həsrət yanır külə dönər, sən qəlbimə həmdəm olsan, gəl ömrümün yaraşıdır, gözlərimin görüşüdür, yorulam da dinçliyim o, qoçalar
günündən məzarın başlaşını da görə bilərsiniz. Ad günündən cəmi bir həftə, cəmi bir həftə qabaq o əbədi olaraq gözlərimi yumulub və burada Məktəbat Bəlisanlığında depana tapışırıb. Siz onun məzarını burada ilk dəfə gördünüz. Onun məzarını burada ilk dəfə gördünüz. Allahdan bizim böyük sənətkarımıza rəhmət diləyirik, ruhu şad olsun. Əgər ömrümün axırı olsa və Əzrail başımın üstünü kəssə ki, axırıncı dəfəm nə oxumaq istəyərdin? Mən o vaxt deyərdim ki, ana mahnısını oxumaq istəyirəm. Oh,